Buraxışımız davam edir. Sənədi olmayan pay torpaqlarının dövlət vəsaiti hesabına sənədləşdirilməsi nəzərdə tutulur. Demək, mülkiyyət sənədi olmayan vətəndaşlar daşınmaz əmlakın dövlət reyestrinin ərazi idarələrinə müraciət edərək öz sənədlərini ala bilərlər və prosesin 2025-ci il yanvarın 1-nədək başa çatdırılması planlanır. İllərdir pay torpağına sənəd ala bilməyən ailələr var. Belə ki, torpaq islahatı haqqında qanunun qəbulundan sonra kənd yerlərində yaşayan 860 mindən çox ailə kənd təsərrüfatı təyinatlı əkinə yararlı torpaqlarla təmin edilib. Bu ailələrin böyük qismi pay torpaqlarına ait mülkiyyət sənədləri ilə təmin olunsa da, proses hər kəsə əhatə etmədi. 50 minə yaxın ailə mülkiyyət sənədini indiyədək ala bilməyib. Bu isə fermer təsərrüfatı ilə məşğul olanlara müəyyən çətinliklər yaradıb. Xüsusilə maliyyə resurslarının cəlbi baxımından. Subsidiya görə gəldilər bizdə, monitoring keçirdilər. Monitoring zamanı sənədlərdə səhvlik aşkarlandı. Biz müraciət elədik bizim dövlət və kənd təsərrüfat nazirliyi bizə köməkdarlıq elədilər. Mənə düşən subsidiyanı ala bilmirdim. Çünki mənim bu sənədlərimdə müəyyən çatışmamazlıq var idi. Bu çatışmamazlığı aradan qaldırmaq üçün mən kənd təsərrüfatı idarəsinə müraciət elədim. Mütəxəssislər isə vaxtilə aparılan sənədləşmə prosesinin yekunlaşmamasının səbəbləri olduğunu deyirlər. Sovet İttifaqı dövründə xüsusi mülkiyyət münasibətlərinin mövcud olmaması, eləcə də geodeziya və torpaq sahəsində mütəxəssislərin azlığı ona səbəb oldu ki, pay torpaqları paylanmış olsa da, onlarla bağlı mülkiyyət sənədlərinin verilməsi prosesi tam başa çatdırılmadı. Prezident İlham Əliyevin bu il oktyabrın 7-sində imzaladığı torpaq münasibətlərinin tənzimləməsi ilə bağlı bəzi məsələlər haqqında fərmanı mülkiyyət sənədləri ilə təmin edilməmiş torpaq paylarının dövlət vəsaiti hesabına sənədləşdirilməsini nəzərdə tutur. 50 minə yaxın ailəni əhatə edəcək fərmanın icrası ilə bağlı artıq tədbirlərə də başlanılıb. İlk olaraq sənədlə təmin edilməmiş kəndlərdə maarifləndirmə tədbirləri həyata keçiriləcək. Asan xidmətin nəqliyyat vasitələrindən istifadə etməklə səyyar qəbulların həyata keçirilməsidir. Yəni, daşınmaz əmlakın dövlət reyestri xidmətinin əməkdaşları, asan xidmət əməkdaşları ilə birlikdə bilavasitə ünvanlı xidmətləri göstərərək yerlərdə sənədlərin qəbulunu həyata keçirəcək. Sənədləşmə prosesində hər hansı ödəniş tələb olunmayacaq. Vətəndaşlar şəxsiyyət vəsiqələri plan ölçü sənədi ilə müraciət edə bilərlər. Ekspertlər bildirir ki, fərmanın icrasından qazanan tək fermerlər olmayacaq. Artıq sahibkar qanunlu surətdə hüquq müəyyən edici sənədlərlə, texniki pasportla hansı torpağın ona məxsus olacaq müəyyən edəcək. Bu həm torpaq bazarında qiymətlərin yüksəlməsinə təsir göstərəcək, həm də o imkan verəcək ki, o əlavə maliyyə resursları da cəlb edəcək. Ən əsas isə bu mübahisələrdən canını qurtarmış olacaq və eyni zamanda da hökumətə də bunun faydası var. Bundan əlavə elektron uçot işləri də yekunlaşmaq üzrədir. Belə ki, torpaq sahələrinin yerləşməsində müşahidə edilən bütün texniki nöqsanlar aradan qaldırılaraq məlumatlar elektron kadastr bazasına daxil edilib. Artıq 25 rayon üzrə işlər tam yekunlaşıb. Digər rayonlar üzrə işlərin ilin sonuna qədər tamamlanması planlaşdırılır. Sədaqət Süleyman, Elnur Abbasov, Xəbərlər.